Əməliyyat öncəsi patientimizi Doppler müayinəsindən keçiririk. Gördüyünüz böyük dəraltı venada kifayət qədər ölçüsü genişlənib və gəlir bud venasına açılır. Ön bayır aksesuar venada heç bir dəyişiklik yoxdur. Ölçüsü balacadır və qapaq çatışmazlığı qeyd olunur. Problem böyük dəraltı venadadır. Gedişi boyu genişlənmə və qapaq çatışmazlığı qeyd olunur. Refluks ta, yəni refluks qanın geri axını nəzərdə tuturam. Qapaq çatışmazlığı bilavasitə qovşaq nahiyəsindən, yəni bud venasının açılan nahiyədən başlayır. Gördüyünüz o ostial klapandır. Patientimizi əməliyyat edəcəyik, problemli damarı götürəcəyik. Kiçik dəraltı venada hələ ki vəziyyət normaldır. Qapaq çatışmazlığı qeyd olunur. Ölçüsündə minimal dərəcədə böyümə var. Əməliyyatdan sonra onu da nəzarətdə saxlayacaq. İhtiyac olarsa lazer ablyasiyayla yandıracaq. Mən deməli, istifadə edəcəyimiz lazer ötürücünü, lazer fiberi göstərmək istəyirəm. İlk öncə onu qeyd eləmək istəyirəm ki, Biolitec, başqa cür Biolitec də adlanır firmasının 1470 nanometr dalğalıq uzunluğuna malik diod lazer prinsipi ilə texnologiyasından işləyən lazer ötürücüdür. Üstünlüyü nədən ibarətdir? Maraqlana bilərsiniz. Təbii ki, satışda müxtəlif növ lazer fiberlər təklif olunur və hər birinin funksiyası yandırmaqdır. Yəni, damarı koaqulyasiya etməkdə aydın məsələdir. Lakin bunun üstünlüyü nədir? İlk öncə dalğa uzunluğu 1470 olmağı suya həssas olduğunu göstərir və bu lazerin koaqulyasiyadan sonra heç bir halda dəridə yandırılan damar boyu heç bir pigmentasiya, ləkə, başqa sözlə biz ona ekimoz deyirik, qalmır. İkincisi, daha aşağı enerji ilə damarı yandırmaq, qapamaq şansı yaradır ki, bu da damarın cırılma, damarın deşilmə, başqa cür perforasiya ehtimalını aşağı indirir. Çünki yuxarı enerjidə damar cırıla bilər, deşilə bilər, bu damar ətrafı perivaskulyar toxumaya zədə verə bilər ki, bu da əməliyyatdan sonra ağrı ilə, iltihabla, başqa fəsadlarla qarşılaşdıra bilər pasienti bizi. Və ucluğun həmçinin qapalı olması, radial və iki həlqəli olması, radial olduğu buradan görünür, yəni həlqəvi, həlqəvi və radial olması bütün bu avantajları təşkil edir, hansı ki, əməliyyatdan sonra damarı koaqulyasiya etməklə paralel, əməliyyatdan sonra fəsad ehtimalını da sıfıra indirir. Buna görə, təkrar edirəm, Biolitec firmasının Elvis 2 həlqəli, qapalı ucluqlu radial fiberini istifadə edəcəyik. Bu gördüyünüz böyük dəraltı venadır. İnsan orqanizmindəki ən uzun venadır. Bütöv şəkildə klasik əməliyyat vasitəsindən çıxarılmışdır. İki xırda kəsiklə, kosmetik tikişlə bərpa olmaq şərtilə, minimal travmatizmlə, pasientin istəyi ilə.